لله ما في السماوات وما في الأرض يحاسبكم به الله فيغفر لمن يشاء ويعذب من يشاء والله على كل شيء قدير لا نفرق بين أحد من فقالوا سمعنا وأطعنا غفرانك ربنا وإليك المصير لا يخطئنا ربنا ولا إسراك ما حملته إسرع عنا واغفر لنا Rablana innaka tawwabur rahim wahdina wa fikna ila al-haqq wa ila tariqil mustaqim bi barakati al-Qur'an al-azim wa bi hurmati al-alamin Allahumma aghfir lil mu'minina wal mu'minat wal muslimina wal muslimat al-ahya' min kulli al-amwat ya qadi al-hajat Allah rahmet eylesin Kur'an ayağa kapdı da başı ortaya babura kal ebediyen
Ami vel kebetu gilleti vel müminin kıvani vel müminin kıvani vel alem bi ennel mevta hakkun vel kabra hakkun ve sualel münkeri vel nekeri hakkun vel haşra hakkun vel neşra hakkun vel mizana hakkun. Allah rahmet eylesin cümle şehitlerimize, şehidimize Allah rahmet eylesin, yeri cennetli olsun, Allah yerde kalanlarına can sağlığı versin, Allah sabirler versin, Allah ordumuza, askerlerimize güç kuvvet versin inşallah, askerlerimize Allah şifalar versin. Şehidimizin şəhidimizin əzizi, dayısı Arif müəllim, öz ürək sözlərini məsəl, Arif müəllim. Bugün mənim bacım oğlu əfəndim Nurlanı sol mənzə yola salmağa gəldi. Üçün öz ailəmiz adından, əfəndim Mürvətin ailəsinin adından dərin minnətdarlığımı bildirirəm. Mənim bacım oğlu vətən uğrunda şəhid olubdur. Bütün vətən uğrunda şəhid olanlar hamısını Allah rəhmət diləyir. Hamımız bilin və yaxşı bilin. Bizim Ali başkomandan Prezidentimiz İlham Əliyev başda olmaqla yaxın vaxtlarda bizim ordumuz, şanlı ordumuz Qarabağda işğal olunmuş torpaqları yağı düşmənlərdən azad edib getdi. Bizim 3 irəli bayrağımız işğal olunmuş rayonlarımızda, torpaqlarımızda dağılan getdi. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun. İnşallah. Bizim müstəqillik i̇nşallah, günümüzdür. İnşallah. Biz həmin günü bayraqlarımızı, üç bayraqlarımızı biz Qarabağda işğal olunmuş torpaqlarımızda qaldıracağıq. İnşallah. Bütün vətən uğrunda şəhid olanlara Allah rəhmət eləsin. Bizim güclü ordumuz var. Biz ordumuza arxalanırıq. Xalq ordumuzun dalında, arxasında dayanıbdır. Ordumuza eşq olsun. Allah səbirlər versin. Əsillər qoyasınlar. Yol verin. Yol verin. Kənara doğru. Yol verin. Bu ham gətir.